Salam, hər vaxtınız xeyir dinləyicilər. Bugünkü dərsimiz sualların biosintezidir. Sualların biosintezini animasiya üzərində izah etməyə çalışacağam. Ümid edirəm ki, bu mövzuda çətinlik çəkən abituriyentlərimiz üçün maraqlı bir video alınır. Hazırsınızsa başlayaq. Deməli, bu görüntüdə gördüyümüz eukaryot hüceyrədir. Nədir eukaryot hüceyrə? Nüvəsi və membranlı orqanoidlər olan hüceyrəyə biz eukaryot hüceyrə deyəcəyik. Eukaryot hüceyrəni daha yaxından izləsək, onun daxili hissəsinə nəzər salsaq, görəcək ki, sitoplazmasında orqanoidlər, mərkəzində isə nüvə yerləşir. Qısa da olsa nüvə haqqında məlumat verim. Nüvə dəyirmi formalı olub, nüvə pərdəsindən, nüvə şirəsindən, xromatiddən və nüvəcikdən ibarətdir. Nüvə şirəsi, yəni karyoplazma, nüvənin daxili hissəsini dolduran yarım maye mühitdir. Və bunun içərisində nüvəcik, xromatid yerləşir. Nüvəcik isə membran quruluşuna malik olmayan dəyirmi bərk cisimcikdir. Adətən bölünməyən hüceyrələrdə olur, bölünmə zamanı isə itir. Biz bunu mitoz və meyoz bölməsində daha aydın öyrənəcəyik. Nüvə pərdəsi xarici və daxili membrandan ibarət olan iki membranlı quruluşa malikdir. Quruluşuna görə plazmatik membrana oxşuyur, sadəcə məsamələrinin iri olmasına görə ondan fərqlənir. Buna görə də nüvə pərdəsindən yağ və karbohidratdan başqa zülal molekulları da keçə bilir. İndi səhv məsamələrdən içəriyə doğru daxil oluq. Burada isə xromosomu görəcəyik. Hüceyrə bölünməzdən əvvəl DNT ikiləşir, xromatid sapları iki xromatidli olur. Bunlar qısalıb, qalınlaşdıqda xromosomları əmələ gətirir. İndi isə biz xromosomu əmələ gətirən xromatid saplarına baxaq, görək nə şəkildədir. Xromatid sapı dediyimiz struktur histon zülalından və onun ətrafına sarılmış vəziyyətdə yerləşən DNT-dən ibarətdir. Yəqin ki, hər biriniz DNT haqqında müəyyən qədər məlumata maliksiniz. Nədir DNT? DNT irsi məlumatları daşıyan polinukleotiddir və iki zəncirlidir. Burada zəncirlər nukleotidlərdən təşkil olunub. Nukleotidlərin hər biri azot əsasından, dezoksiribozadan və fosfat turşu qalığından ibarətdir. Nukleotidlərdə yerləşən azot əsasları adenin, guanin, timinin və sitozindir. Biz nukleotidləri bu azot əsaslarına görə adlandıracaq. Deməli, azot əsasları bir-birlərinə hidrogen rabitələri hesabına birləşir. Adeninlə timin arasında 2 qat hidrogen rabitəsi, guaninlə sitozin arasında isə 3 qat hidrogen rabitəsi yerləşir. İndi isə zülalın sintezinin başlamasına nəzər salaq. Deməli, zülal sintezi başlamazdan əvvəl DNT-nin zəncirlərində hidrogen rabitələri helikaz adlanan fermentlə qoparılır və bu zaman DNT zəncirləri bir-birindən ayrılır. Zülal sintezində DNT zəncirlərinin tamamı açılmır. DNT zəncirlərinin tamamının açılması reduplikasiya prosesində, yəni DNT ikiləşməsində baş verir. Zülal sintezi zamanı sadəcə sintez olunacaq zülal haqqında məlumat saxlanılan DNT-nin bir hissəsi açılır. Biz də bu hissəyə gen deyəcəyik. Gendə yerləşən tripletlər, yəni üçlü nukleotidlər genetik kod adlanır. İlk öncə helikaz fermenti DNT-nin iki zəncirini açacaq, yəni aralayacaq. Daha sonra RNT polimerazı fermentinin kömək ilə DNT-nin hər hansı bir genində komplementarlıq prinsip əsasında məlumat RNT-si zənciri yığılacaq. Yəni DNT zəncirində timinin nukleotidi olarsa, RNT polimeraza fermenti məlumat RNT-si zəncirində adenin nukleotidini, adenin olarsa urasili, sitozin olarsa guanini daxil edir. Deməli, məlumat RNT-si üzərində olan ilk triplet AUG tripleti oldu. Məlumat RNT-si üzərində olan tripletlərə kodon deyilir. AUG kodonu start kodondu və metionin amin turşusunu kodlaşdırır. Ardını izləsək, görəcəyik ki, genin sonunda ən son yerləşən genetik kod ya ATT, ya AST, ya da ATS kodlarıdır. Bu kodlara uyğun olaraq, komplementarlıq prinsip əsasında məlumat RNT-sində ya UAA,
ya UAG ya da UGA kodları daxil olacaq. Bu kodlar stop kodlarıdır. Bu kodlardan hər hansısa biri gələrsə, sualın başa çatdığını xəbər verəcək. Məlumat RNT-si DNT molekulundan 100 dəfələrlə qısa olur. Çünki məlumat RNT-si bütün DNT molekulunun deyil, ancaq müəyyən zülalın ilkin quruluşu haqqında məlumatın sürətini çıxarır. Və biz bu prosesə transkripsiya prosesi deyəcəyik. Transkripsiya prosesi nəticəsində sadəcə məlumat RNT-si yox, RNT-nin digər növləri də əmələ gəlir. Nəqliyyat RNT-si və ribosom RNT-si də əmələ gələ bilər. Qısa bir təkrar etsək, deməli transkripsiya prosesi nəticəsində DNT-dən məlumat RNT-si əmələ gəldi. Bu proses növbədə baş verdi və bu prosesin əmələ gəlməsi nəticəsində 3N çıx bir sayda su ayrıldı. Burada N sulalda yerləşən amin turşuların sayı olacaq. İndi isə artıq məlumat RNT-si sintez olundu. Burada xüsusi zolaqlar tərəfindən yön məsamələrindən keçməklə sitoplazmaya çıxarılacaq. Eyni zamanda həmin zolaqlar onu sitoplazmada olan fermentlərin zədələyici təsirindən qoruyacaq. Sitoplazmaya çıxarılan məlumat RNT-sinin bir ucuna, yəni növbədə ilk sintez olunan hissəsinə ribosom hissəcikləri birləşəcək. Biraz da ribosom haqqında məlumat verim. Ribosom membransız orqanoiddir, ən qədim orqanoiddir və kiçik və böyük hissədən ibarətdir. Ümumi ölçüsü kiçik hissə 15, böyük hissə 35 nanometrə bərabərdir. Ribosomun tərkib hissəsi isə ribosom RNT-sindən və zülaldan ibarətdir. Deməli, burada ribosomun məlumat RNT-sinin birləşmiş kiçik hissəsində onun 6 nükleotidir. Yəni, məlumat RNT-sinin 6 nükleotidir və yaxud da 2 tripleti yerləşə bilər. Biz bu sahəyə ribosomun funksional mərkəzi deyəcəyik. Siz zülalın biosintezində iştirak edən nəqliyyat RNT-sinin quruluşuna və funksiyasına nəzər salaq. Deməli, qeyd etdim ki, nəqliyyat RNT-si transkripsiya prosesi nəticəsində DNT-dən sintez olunur. DNT-dən sintez olunan zaman nəqliyyat RNT-si xətti quruluşda olur. Daha sonra sitoplazmaya gələrək xaç formasını, yəni yonca yarpağına bənzər şəkli alır. Nəqliyyat RNT-si ölçüsünə və molekul kütləsinə görə ən kiçik RNT olub, məlumat RNT-sindən təqribən 10 dəfə kiçikdir. Nəqliyyat RNT-sinin vəzifəsi özünə amin turşusu birləşdirərək zülalın sintez olunduğu yerə, yəni ribosoma daşımaqdır. Nəqliyyat RNT-sinin bir hissəsində 3 ədəd sərbəst nükleotid yerləşir ki, bu da onun kod tripleti, yəni antikodonu adlanır. Digər hissəsində isə həmin koda müvafiq amin turşusu birləşdirən akseptor sahə yerləşir. Deməli, nəqliyyat RNT-si artıq sitoplazmadakı sərbəst amin turşularını məlumat RNT-sindəki kodonlar sırasına uyğun ribosoma gətirəcək. Amin turşusunu tanıyan mərkəzdəki kodon nəqliyyat RNT-sindəki kod tripletə müvafiq olduqda onlar arasında birləşmə baş verəcək və bu zaman ribosom bir triplet irəliyə hərəkət edəcək ki, bunun da hərəkətinə 5-də 1, 6-da 1 saniyə vaxt sərf olunacaq. Burada amin turşusu polipeptid zəncirinə birləşir. Daha sonra həmin nəqliyyat RNT-ləri sitoplazmaya gedərək antikodonuna uyğun amin turşusunu birləşdirərək hazır vəziyyətdə qalır. Nə zamansa lazım gəldikdə yenə zülal sintezində iştirak edir. Və ən sonda stop kodları gəldiyi zaman zülalın biosintezinin başa çatmasını xəbər verir. Burada gördüyünüz zülalın ilkin quruluşudur, yəni xətti quruluşudur. Xətti quruluşunda amin turşuları bir-birləri ilə peptid rabitələri hesabına birləşir. Əgər zülalı əmələ gətirən amin turşularının sayı 30 ədəddirsə, bu zaman peptid rabitələrin sayı 29 olacaq. Yəni burada N çıx bir düsturundan istifadə edəcəyik. Eyni zamanda burada N çıx bir sayda su molekulları əmələ gəlir. Deməli, zülal ikinci quruluş və üçüncü quruluş alacaq. Hər hansısa bir vəzifədə, bir funksiyada çıxış edəcək. Deməli, zülalın biosintezini qısa da olsa təkrar edək. Zülalın biosintezi iki mərhələdə baş verdi.
Birinci mərhələ transkripsiya, ikinci mərhələ translyasiya idi. Transkripsiya prosesi üzünü köçürmək idi, növbədə baş verdi və bu zaman DNT-dən RNT-nin bütün növləri əmələ gəldi. 3N çıx bir sayda isə su ayrıldı. Burada N zülalların tərkibində olan amin turşuların sayıdır. Translyasiya prosesi isə sitoplazmada baş verdi. Translyasiya prosesinin baş verməsi üçün ribosom, məlumat RNT-si və nəqliyyat RNT-si, eyni zamanda fermentlər lazımdır. Translyasiya prosesi ötürmək demək idi və bu zaman məlumat RNT-sindən zülal sintez olundu. Prosesin nəticəsində isə ən çox bir sayda su və ən çox bir sayda peptirabdələri əmələ gəldi. Bəs nüvəsi olmayan canlılarda translyasiya transkripsiya prosesi harada gedir? Deyəcək, sitoplazmada. Çünki translyasiya və transkripsiya prosesinin getməsi üçün DNT, məlumat RNT-si, nəqliyyat RNT-si, fermentlər və ribosomlar lazımdır. Bunların tamısı prokaryotların sitoplazmasında mövcuddur. Eyni zamanda translyasiya və transkripsiya prosesi iki membranlı orqanoidlərdə, yəni mitoxondridə və plastidlərdə də baş verə bilər. Çünki qeyd etdiyim kimi, translyasiya və transkripsiya prosesinin getməsi üçün DNT, məlumat RNT-si, nəqliyyat RNT-si, fermentlər və ribosom lazımdır. Bunların hər biri də iki membranlı orqanoidlərdə mövcuddur. Deməli, əziz dinləyicilər, bugünkü dərsimiz bu qədər. Ümid edirəm ki, başa düşmüşsünüz. Sağ olun, salamat qalın.